Salam, hər vaxtınız xeyir olsun. Bu videoda mən konservləşdirilmiş tuna balığından çox asan hazırlanan dadlı salat reseptini sizinlə bölüşəcəm. Əvvəlcə konservləşdirilmiş tuna balığını qaba əlavə edirəm. Kartofu rəndələyirəm. Öncədən narın doğradığım qırmızı soğanı əlavə edirəm. Mayonezi əlavə edib hər tərəfini yağlayıram. Zövqə görə duz və istiot səpirəm. Çuğunduru rəndələyirəm. Yer kökünü rəndələyirəm. Mayonez əlavə edirəm. Yenidən duz və istiot səpirəm. Yumurtanı rəndələyirəm. Son olaraq üzərinə doğradığım yaşıl soğanı əlavə edirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.